Bakıdan hava limanı istiqamətində gedən yolun 14-cü kilometrində avtomobil qəzası baş verib. Qəza yolun Bakı Olimpiya stadionunun yanından keçən hissəsində baş verib. Hadisə şahidlərinin sözlərinə görə qəzaya səbəb qarşı tərəfdən gələn Niva markalı avtomobilin idarə etməni itirərək əks yola çıxması olub. Qarşı yola çıxan Niva Hyundai markalı avtomobilə çırpılıb və hər iki avtomobilə ciddi zərər dəyib. Hadisə zamanı ölən olmasa da hər iki sürücü ciddi xəsarət alıb. Zərbədən Niva markalı avtomobil tanınmaz hala düşdüyündən sürücü Fövqəladə Hallar Nazirliyinin xilasetmə dəstəsinin köməyi ilə deformasiyaya uğramış avtomobildən çıxarılıb. O, sol körpücük sümüyünün sınığı və döş qəfəsinin küt travması diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Vəziyyəti orta ağırdır. Hyundai markalı avtomobilin sürücüsü də müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya aparılıb. Xəsarət alan hər iki şəxs 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib.